Salam hörmətli izləyicilər, həftəlik gömrük xəbərləri ilə qarşınızdayıq. Türkmənistanın paytaxtı Aşqabad şəhərində regional təlim mərkəzlərinin regional əlaqəliliyinin gücləndirilməsində rolu mövzusunda beynəlxalq seminar keçirilib. Seminar çərçivəsində Ümumdünya Gömrük Təşkilatının regional təlim mərkəzlərinin potensialının gücləndirilməsində rolu, təlim və peşəkar inkişaf sistemlərinin müasirləşdirilməsi, regional əməkdaşlıq mexanizmlərinin təkmilləşdirilməsi və qabaqcıl beynəlxalq təcrübənin paylaşılması məsələləri müzakirə olunub. Demokratiya və İqtisadi İnkişaf Naminə Təşkilat, QİAM-ın ticarətə və nəql etməyə yardım layihəsi üzrə rəhbəredici komitəsinin onlayn formatda 40-cı iclası keçirilib. Tədbirdə əvvəlki iclasın protokolunun icra vəziyyəti, eləcə də QİAM-a üzv dövlətlərdə gömrük sahəsində həyata keçirilən islahatlar və yeni layihələr barədə məlumat mübadiləsi aparılıb. Ümumdünya Gömrük Təşkilatının Bakı şəhərində yerləşən potensialın gücləndirilməsi üzrə Avropa Regional Ofisində gömrük əməkdaşları üçün süni intellektin gömrük sahəsində tətbiqi mövzusunda təlim keçirilib. Tədbirdə gömrük və logistika sahəsində tətbiq oluna biləcək praktiki texnoloji həllər barədə məlumat verilib, şirkət nümayəndələri tərəfindən ağıllı keçid həlləri, elektron yük izləmə sistemi və big dataya əsaslanan gömrük risklərinin idarə edilməsi mövzularında təqdimatlar nümayiş etdirilib. Azərbaycan və Özbəkistan gömrük xidmətlərinin əməkdaşları arasında onlayn formatda görüş keçirilib. Gömrük Təmsilçiliyi İnstitutu mövzusunda keçirilən görüşdə təmsilçilik fəaliyyətini həyata keçirmək üçün tələb olunan şərtlər, attestasiyanın keçirilməsi, sertifikatların verilməsi, ləğvi və digər məsələlərlə bağlı müzakirələr aparılır. Dövlət Gömrük Komitəsi yanında İctimai Şuranın üzvləri ilə Azərbaycan Respublikası Sahibkarlar, İşə Götürənlər Təşkilatları Milli Konfederasiyasının nümayəndələri arasında görüş keçirilib. Görüşdə sahibkarları maraqlandıran müxtəlif məsələlərlə bağlı fikir mübadiləsi aparılıb, rəy və təkliflər dinlənilib. Mərkəzi Asiya Regional İqtisadi Əməkdaşlıq Proqramı platforması çərçivəsində üzv ölkələrin nümayəndələrinin iştirakı ilə sərhəd sağlamlığı, regional səhiyyə təhlükəsizliyi və iqtisadi dəhlizlər boyunca tibbi xidmətlərin inkişafına həsr olunan növbəti onlayn görüş keçirilib. Görüşdə region ölkələri arasında səhiyyə sahəsində əməkdaşlığın gücləndirilməsi və fövqəladə hallar zamanı birgə cavab tədbirləri mexanizmlərinin formalaşdırılması məsələləri müzakirə olunub. Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Elmi Təcrübi və Tədris Mərkəzinin təşkilatçılığı ilə Mərkəzi Gömrük Hospitalında korrupsiya ilə mübarizə mövzusunda maarifləndirici tədbir keçirilib. Tədbirdə korrupsiya ilə mübarizədə xəstə xidmətləri şöbəsinin işinin təşkili və bu sahədə zəruri addımlar, sığorta şirkətləri və pasientlərlə iş sahəsində keyfiyyətli xidmətin təşkili mövzularında çıxışlar dinlənilib, mövzu ətrafında müzakirələr aparılıb. Həftəlik icmalımız bununla yekunlaşır. Diqqətiniz üçün təşəkkür edirik.